əsas can sağlığıdır. Sağlam qidalanma buna kömək ola bilər. Bu dəfə sualımızı funksional tibb həkimi, dietoloq Şümarə Qaracayeva cavablandırır. Piylənmənin ürəyə ziyanı nədir? Piylənməsi olan insan, biz belə deyək, adlandırırıq ki, həmin insanların orqanizmində xroniki iltihab var. Xroniki iltihabın varlığı təbii ki, iltihab faktorlarına, iltihab mediatorlarına təsir göstərəcək orqanizmdə və daimi xroniki iltihabın varlığı hormonal balansımıza təsir göstərəcək bizim və bu da qan damarlarına, damar divarlarında aterosklerotik dəyişikliklərin meydana gəlməsinə və təbii ki, ürək üçün ziyanlı təsir göstərəcəkdir. Ona görə də piylənməsi olan insanlarda ürək-qan damar sistemi xəstəliklərinə çox müşahidə edilir. Yəni, daha çox deyək ki, birlikdə müşahidə edə bilərik biz. Həm piylənmə var insanda, həm də ürək-qan damar sistemi xəstəlikləri müşahidə olunur. Ona görə də ürək-qan damar sistemi xəstəliklərinə nəziyyət çəkən insanlara piylənməsi varsa, təcili şəkildə kilo verməyi tövsiyə edirik.